Real sədri İlqar Məmmədovun işi üzrə Avropa Şurası Nazirlər Komitəsi dünən mühüm qərar verib. Nazirlər Komitəsi öz katibliyini Azərbaycan tərəfinə 46.1-ci maddənin faktiki sanksiya proseduru tətbiqi ilə bağlı rəsmi xəbərdarlığı əks etdirən sənəd hazırlamağı tapşırıb. Nazirlər Komitəsinin növbəti iclasına, yəni 25 oktyabr 2017-ci il tarixinə qədər İlqar Məmmədov azad edilməyəcəksə, bu sənəd səs verməyə çıxarılaraq Azərbaycan tərəfə təqdim ediləcək və nizamnamənin pozulub-pozulmadığını rəyini alınması üçün Avropa Məhkəməsinə sorğu göndəriləcək. Bu isə o deməkdir ki, 25 oktyabrə qədər İlqar Məmmədov azadlığa çıxmasa, Azərbaycanın yüksək sinirli məmurlarına qarşı sanksiya tətbiq oluna bilər.